Birinizi hoş gördük. 4-cü sinif Azərbaycan dil dərsindən kiçik summativ qiymətləndirmə 7-ci izahını verəcəm. Əvvəlcə mətnimizlə tanış olaq. Orxan anası ilə şəhərə çimərlik geyimləri almağa çıxmışdı. Oyuncaq mağazasının önündən keçəndə bir maşın gördü. Anasından xahiş etdi ki, bu maşını alsın. Anası bu kisəsini çıxardıb onun içinə nəzər saldı. Bir qədər pərt vəziyyətə dedi. Bu maşını sənə sonra alaram. Orxan razılaşdı. Əlbəttə ana, mən elə belə dedim. Oyuncaq o qədər də vacib deyil ki. Anası Orxanın üzündən öpüb başını sıxalladı. Mənim ağıllı balam. Birinci və ikinci suallar mətninə bağlıdır. Nöqtələrin yerinə uyğun gələn. Keçəndə bir maşın gördü. Nəyin önündən keçəndə? Vitrin küçədə dayanacaqdı. Əlbəttə ki, vitrində bir maşın. Maşın harada olar? Vitrində olar. Oyuncaq mağazasından söhbət gedir. Anası oğlunun bu hərəkətindən xəcalət çəkdi, qürur duydu, məyus oldu. Əlbəttə ki, ana oğlunun bu cür anlayışlı və başa düşən olmasından qürur duydu. Verilmiş cümlədən hansı sözə yaxın məna sözlə əvəz etmək olmaz. Komandirin əmri göstərişi ilə olur. Əskərlər bayrağı evin ən uca, ən hündür yerinə sancılar. Yerinə əvəzinə sancılar, ən uca əvəzinə sancılar. Bu olmur. Səhv variant C variantı olacaq. Yəni doğru variant C variantı olmuş olacaq. Səidin bacısı 100-ə saya bilir. Nöqtələrin yerinə uyğun gəlməyən sözü gəlməyən. 100-ə dək, 100-ə can, 100 tək, 100-ə tək. Yüzə can olur, yüzə tək olur, amma yüzə tək tək olar, can olar, amma tək olmaz. Hansı bənddə düzəltmə söz verilibdir? Vətəndaş. Xoşbəxtlik, xoşbəxtlik. Balıq, qulağı, mürəkkəb sözdür. Bizdən düzəltmə istədiyi üçün B olacaq. Hansı mürəkkəb sözü əks mənalı sözlərdən yaranıb? Qan, yaş, xeyir, üz, üzə xeyir, ağlı, ağ, qara. Bəli, əks mənada yaranıb. Bir insanın çox ağıllı olduğunu bildirmək üçün bu ifadəni işlətmək olar. Ağlı kəsir, ağlı dəryası, ağlı başına gəlib. Yəni, ağıllanıbdır. Ağlı kəsir, yəni başa düşür. Amma ağlı dəryası çox ağıllı olduğunu bildirilir. 7-ci söz necə yazılır? 1-7 yazılır. İnci şəkilçisinin sadəcə 2-ci şəkilçisi qeyd olunur. 7-ci. Hansı düzəltmə sözü xoşbəxtlik, nigaranlıq, alınaçıq. Alınaçıqla bədbəxtlik mürəkkəbdir, amma nigaranlıq. Nigaran necə? Nigaranlıq da leksik şəkildir. Hansı cümlədə söz sırası pozulmayıb? Onlar deyər, sağıq biz. Biz sağıq, səslənəcək, nəğməmiz səslənəcək. Onlar deyər, doğru sıra elə A variantındadır. Hansı sözdə dan şəkilçisi fərqli tələffüz olunur? Borandan, qardan, ucadan, boran-nan. Görürsünüz, dan şəkilçisi necə tələffüz olunur? Sondakı nəyə görə nan deyə tələffüz olunur. Sual şərifin yerinə hansı söz olar? Ağac, meşə. Meşə nədir? Ağacların çox olduğu yer. Qoşun, əskər. Əskər, çoxlu əskəri olan yeri qoşun deyilir. Onu sözün çox iştirak elədiyi yer nə olar? Hərif, səs, mətin. Əlbəttə ki, mətin. Doğma sözün hansı sözə aid edilə bilməz? Doğma məktəb, doğma yaddaş, doğma şəhər. Əlbəttə ki, doğma yaddaş olmaz. Doğru sözə zaval yoxdur. Deyir, hansı cümlədə doğru sözü köməkçi indiksəs. Doğru sözə zaval. Necə söz doğru söz? Necə suala cavab verir? Sən də doğru deyirsən. Necə deyirsən? Doğru deyirsən səhər. O qapıya doğru, qapıya sarı. Qapıya tərəf sözlərlə əvəz edə bilirsinizsə, bilin ki, bu köməkçi nitqisəsi həm hal şəkilçisi gəlib ondan sonra işlənibdir, həm sarı tərəf sözlərlə əvəz etmək olur, həm də suala cavab vermir. Səndən başqa ürəyimi heç kəsə aça bilmirəm. Cümləsində hansı sözlər? Səndən başqa, səndən ötürü savayı. Burada hansını əvəz etmək olmaz? Əlbəttə ki, B variantı olacaq. Bunların hansı durğu işarəsi deyil? Defis, tre, virgül. Tre ilə virgül
Treynən virgül hansı ki duruş asitif isim mürəkkəb sözlərin yaranmasında istifadə olunur. Cümlənin 4 növü hansıdır? Nəqli, sual, əmir, nida. Məsələsi üçün. Nicar. Yeni kitab aldım. Bu adi nəqli cümlədir. Sual cümləsi. Nicar, hara gedirsən? Sual əvəzliyini köməliyəm. Nicar, hara gedirsən? Sual işarəsi. Cavab almaq məqsədilə verilir. Məsələn, desəm, Nicar, bura gəl. Bura gəl. Əmir cümləsi. Nidə. Məsələsini deyirəm. Yaşa Azərbaycan. Yüksək his və həyəcanı deyilən cümlələr isə nida cümləsidir. Siz cümlələri dəyişə bilərsiniz.